Bir neçə gün əvvəl şimal bölgəsində başlayan yanğınlar Şabran, Siyazan, Quba və Xaçmaz rayonlarını əhatə edib. Bu, son dövrlərdə baş verən ən böyük yanğın hadisəsidir. İlkin hesablamalara görə yanğın bələdiyyə, torpaq fondu torpaqları, eləcə də meşələr olmaqla ümumilikdə 4000 hektara yaxın əraziyə ziyan vurub. Verilən məlumatlara görə yanğının əsas səbəbi insan amili ilə bağlı olması ehtimalı böyükdür. Üstəlik ötən 5 gün müddətində güclü küləklə müşahidə olunan hava şəraiti də yanğının əhatə dairəsinin genişlənməsinə səbəb oldu. 5-ci gündür artıq şimal bölgəsində yanğınlar davam edir. Ayın 15-də başlanan yanğın təəssüflər olsun ki, böyük bir ərazilərə əhatə etdi. Yanğının da əsas səbəbi də həmişəki olduğu kimi bizlərlə dəfələrlə hər zaman görüşlərdə demiş ki, müsahibələrimizdə də antropogen amillər, insan fəaliyyəti. Yenə də bu böyük bir maştaba səbəb olan yanğın hadisəsi Şabran rayonunun Dağbilici kəndindən başlamışdır. Bütövlükdə Ekologiya Nazirinin əməkdaşları, 300-ə yaxın əməkdaş, bütün bu şimal bölgəsində regionun bütün əməkdaşları, haradasa 70-ə yaxın texnika, Fövqəladə Hallar Nazirinin əməkdaşları, mən fürsətdən istifadə edib bunlara minnətdarımı bildirmək istəyirəm. Hal-hazırda yanğınların söndürülməsi işi tamamlanma üzrədir. Gördüyünüz kimi deyir, Fövqəladə Hallar Nazirliyinin aviasiya xidməti tam sürətlə işləyir. Canlı qüvvəsi işləyir, yanğın texnikası işləyir. Şəxsi heyəti bütün yanğını nəzarətə alıbdır. Yanğın mənbələri demək olar ki, söndürülmüşdür. Hər şey tam nəzarətə, Fövqəladə Hallar Nazirliyinin qüvvələrinin həm tam nəzarətindədir hər şey. Qubanın Vəlvələ kəndi yaxınlığındakı meşəlik ərazidə yanğın tam lokallaşdırılsa da, günün sonuna yaxın köz ocaqlarından biri alovlanmağa başladı. Hazırda Fövqəladə Hallar Nazirliyinin şəxsi heyəti yanğına müdaxilə edirlər. 4 gündür yanğınların mübarizə aparırıq. İnşallah ki, qalib olacaq. Yanğından mühafizə idarəsi olaraq işimizin öhdəsindən layiqincə gəlirik. Regionlardakı meşə yanğınları ilə əlaqədar bugün Fövqəladə Hallar Nazirinin iştirakı ilə əməliyyat müşavirəsi də keçirilib. Ruslan Həsənov, Elşad Heydərov, Elmin İvadov, ASTV Xəbər.